Ramazan ayı boyunca bir çoxumuz oruç tutduğumuza görə orqanizmimiz günün çox hissəsini aç, susuz qalmağa öyrəşir. Birdən-birə qidaların rəsmən hücumuna məruz qalmaq isə bir çox orqanlara ağırlıq gətirir. Bəs gündə iki dəfə qida qəbuluna vərdiş edən orqanizmin yenidən normal rejimə qayıtması hansı fəsadlara yol aça bilər? Birdən-birə bədənlərini çox yükləməsinlər, qidalanmada rejimini yavaş-yavaş adaptasiya olsunlar. Bir aylıq periyoddan sonra qidalanma rejimi dəyişir və bədən bunu adaptasiya olmağa çətin çəkir. Buna görə də edəcəklər şey nədir? Ramazandan sonra az-az yeyəcəklər, yenə eyni qaydada, amma saatlar əlbəttə ki dəyişəcək, yenə az-az yeyəcəklər. Yenə bu səfər gündə 3 dəfə qidalanma rejimi mütləq vacibdir. Mütəxəssislər ürək-damar xəstəliklərindən, xüsusilə də şəkərli diabetdən əziyyət çəkən şəxslərin qidalarına daha çox diqqət göstərmələrini tövsiyə edirlər. Gündəlik qida rasionunda bol maye və meyvə-tərəvəzə üstünlük vermək məsləhət görülür. Ən çox da əlbəttə ki biz tərəvəzlərə bol üstünlük verməliyik, çünki tərkibində liflər var. Yəni biz nə qədər bol çox lif yeyiriksə, məsəl üçün tərəvəz tərkibində, o qədər biz daha yaxşı həzm sistemimizi bərpa etmiş olarıq. Əlbəttə ki, qida əlavələri var, məsəl üçün probiotiklardan istifadə etmək olar, həzm yaxşı geçsin deyə, həmçinin bədənə yəni kömək məqsədi ilə, həmçinin bizim qida əlavələri var, selendir, maqnezyumdur, bu kimi yəni qida əlavələrindən də daim həmişə istifadə eləmək lazımdır. Mədəni yükləməmək üçün balanslı qidalanmaq lazımdır. Bundan başqa su, çay və ya digər şirələr, qazlı içkilər yaxşı olar ki, yeməkdən ən azı 1 saat, saat yarım keçdikdən sonra qəbul edilsin. Aydan Əliyeva, Zaur Haşimov, Çinarə Vaqif, Tele Səhər.